Var, eşitmişsiniz onu, tabii. Onu 100% bilirsiniz. İlk məhəbbət, son məhəbbət mahnı var. Hə. Şey oxuyur. Məhəbbət Kazımov. Məhəbbət Kazımov, bəli. O mənim sözlərimdir. Orada 2-3-4 misraları istifadə edir. Amma mən onun hamısını sizə bağışlayacağım. Sağ olun. Çox sağ olun. İcazə Çox verirsiniz. məmnun olarım. Bəli. Adı belə bir şeydir, ilk məhəbbət, son məhəbbət. Onu yazanda mən də sizin kimi cavan idim, mən bilməmişəm gəlmişəm. Sonra bilmişəm. Ve sən nə istəyirdin, nələri itirdin? Qorxma kül olmaqdan, yan məhəbbətim. Sən mənim başıma nələr gətirdin, ay ilk məhəbbətim, son məhəbbətim. O parlaq sevgimdən çox utanıbdan, ulduzlar eşqimdən qızartı dərmiş. İnsanlar bir dəfə doğulduğundan elə bir dəfə də sevə bilərmiş. Mənəm milyard naxış səpmişəm göyə. De varmı hesabı naxışlarımın? Kipriklər özgüyə baxmayım deyə çəkir keşiyini baxışlarımın. Elə sızıldayır qəlbim tar kimi. Sən kimin eşqini daşıyacaqsan? Bəlkə də divarlar, maşınlar kimi sən də məhəbbətsiz yaşayacaqsan. Burada tənhalıqdan lap iyrənmişəm. Qoy meh sırallasın telini sənin. Gedib, sən niyə bükürsən? Gedib, 72 dil öyrənmişəm. Hələ tapmamışam dilini sənin. Sən bir soyuq ulduz, mən gözlərin nəm, eybi yox. Mənim üçün həmişə varsan. Sıxma ürəyimi. Ürək cəhənnəm. Axı sən oradasan, sən sıxılarsan. 22 yaş. Bravo. Gözəl.